Futbol üzrə Azərbaycan 1-ci divizionunun 8-ci turu çərçivəsində Qərb derbisi baş tutub, Gəncədə Kəpəz Turan Tovuzu qəbul edib. Əvvəlki iddiasından geri düşməklə mövqeyi zəifləyən komandalar arasında keçirilən görüşün ilk yarısında bir qol qeydə alınıb ki, məhsuldar zərbə qonaqlardan gəlib. 35-ci dəqiqədə Cavid Ümmətli yer azarkeşləri üzüb. Fasilədən sonra da fəal olan tozlular 59-cu dəqiqədə İlkin Sadıqovun penaltidən vurduğu qolla fərqi 2-yə yüksəldiblər. Eltay Asalovun yetirmələri qarşılaşmanın 71-ci dəqiqəsində rəqibin qapısına növbət dəfə yol tapıb. İlkin Qasımov da qol vuranların sırasına qoşulub. Qalan vaxtda gəncəllər təsəlli qolu ilə kifayətləniblər. 83-cü dəqiqədə komandası adına fərqlənən Ziyabil Məmmədov yekun nəticəni müəyyənləşdirib. Kəpəz 1, Turan Tovuz 3. Biz artıq Kəpəz komandası da bu illəri 3 dənə formu görüşü oynamışdı. Hər səhkisində bərabərə qalmış bir ilə Kəpəz komandası sevinmişdi. Oyunlarını analiz edəmişdik, baxmışdı. Biz bu tərəfləri zəyətlərdən analiz edəmişdik. Bu gün də onun nəsiz olaraq uşaqlara öz təşəkkürümüzü bildirirəm. Nəyləri vardı meydansıda qoydular, bir oldular, bərabər olduq. Bakın gəldik. Uşaqları təbrik edirəm, Kəpəz komandasına qullar arzulayıram.